Salam, hər vaxtınız xeyir olsun. Bugün iki mövzumuz var. Yerin forma və ölçüləri və kartoqrafik proyeksiyalar. Yerin forma və ölçüləri başlığı ilə dərsimizə başlamaq istəyirəm. Yerin kürə şəklində olması haqqında ilk fikir Yunan alimi Pifaqora məxsusdur. Yerin formasını əvvəllər kürə, ellips, geoid, son zamanlar isə yerin şimal qütbündən qabarıq, cənub qütbündən isə basıq olmasının müəyyən olması ilə əlaqədar kardioid adlandırırlar. Yerin kürə şəklində olmasını elmi cəhətdən ilk dəfə sübut edən Aristotel bu fikirlərə əsasən yerin kürə şəklində olmasını güman edirdi. Ay batanda yerin ay üzərinə düşən kölgəsi, dağa qalxdıqca üfüq dairəsinin genişlənməsi və gəmilərin üfüq dairəsində itməsi. İndi isə yerin ölçüləri ilə tanış olaq. Yer orbitinin uzunluğu 940 milyon kilometr. Öz oxu ətrafında fırlanma müddəti 23 saat 56 dəqiqə və 4 saniyə. Günəş ətrafında fırlanma müddəti 365 gün 5 saat 48 dəqiqə 46 saniyə. Ekvator radiusu 6378 km. Qütb radiusu 6357 km. Ekvator çevrəsinin uzunluğu 40076. Meridian çevrəsinin uzunluğu 40009. Yerin sahəsi 510 milyon kvadrat kilometr. Kartoqrafik proyeksiyalardan danışmaqla dərsimizə davam etmək istəyirəm. Yerin kürəvi səthinin düz səthə təsvir üsuluna kartoqrafik proyeksiya deyilir. Kürə səthini müstəviyə düzgün açmaq qeyri-mümkündür. Bu vaxt toxunma xəttindən kənarda forma, uzunluq, sahə və bucaq təhrifləri yaranır. Qeyd edim ki, təhrif sözünün mənası səhv deməkdir. Bu zaman müxtəlif həndəsi proyeksiyalardan istifadə olunur. Gəlin bu proyeksiyalarla tanış olaq. Və qeyd edim ki, kartoqrafik proyeksiya xəritənin riyazi əsasına aiddir. Proyeksiyalar 4 cür olur. Silindrik, konus, azimutal və çoxüzlü. Silindrik proyeksiya, bu proyeksiyada sıfır təhrifli xətt alınır və ekvator ətrafı daha dəqiq göstərilir. Məsələn, Afrika, Cənubi Amerika və s. Silindrik proyeksiyalarda tətbiq olunan xəritələrdə meridianlarla paralellər düz bucaq altında kəsişir. Konus proyeksiya. Bu proyeksiyada qlobus hər hansı paralel boyu konusa toxunur. Bu paralel xətti boyunca təhrif olmur və qütb ətrafı ərazilərin xəritəsinin tərtibində daha məqsədə uyğundur. Bu proyeksiyada tərtib olunan xəritələrdə meridianlar bir nöqtədən şaxələnmiş, paralellər isə qövsvari formada çəkilir. Azimutal proyeksiya. Kürənin hər hansı bir nöqtəsi müstəviyə toxunur. Toxunma nöqtəsi də təhrif olmur. Kənarlara doğru isə təhrif olur. Əsasən, kiçik ərazilərin xəritəsini tərtib etmək üçün məqsədə uyğundur. Çoxüzlü proyeksiyada isə qlobus bir neçə xətt boyunca proyeksiyaya toxunur və toxunma nöqtələrinin hər birində təhrif sıfıra bərabər olur. Əsasən, kiçik miqyaslı xəritələr bu proyeksiyada tərtib olunur. Təhrif xüsusiyyətlərinə görə kartoqrafik proyeksiyalar 3 növə ayrılır. Bərabər bucaqlı, bərabər sahəli və ixtiyari. Bərabər bucaqlı proyeksiyada hazırlanmış xəritədə bucaq, bərabər sahəli isə sahə tərifləri aradan qaldırılır, yəni sıfıra bərabər olur. Bütün xəritələrdə uzunluq və forma tərifi hər zaman mövcud olur. Azərbaycanda xəritələr əsasən bərabər bucaqlı konusvari proyeksiyada tərtib olunur. Dərsimiz bura qədər əziz dostlar. Gələn videolarda görüşənə dək. Sağ olun.